InvestAz investisiya şirkəti sizə salamlayır. Dünya valyuta birjalarında avronun dollara və funtun dollara nisbətən məzənnələri cümə günü Amerikadan açıqlanacaq əmək bazarı ilə bağlı önəmli fundamental məlumatlar öncəsi dar dəhliz daxilində dalğalanmaqdadır. Bununla yanaşı bu gün Amerika birjalarında işləməməsi zəif dalğalanmanın davam edə biləcəyini deməyə əsas verir. Belə ki, avronun qiyməti 1.16-1.17 dollar, funtun qiyməti 1.32-1.33 dollar aralığında ticarət edilir. Dolların liraya nisbətən məzənnəsi isə 4.67 lira üzərində təklif edilməkdədir. Ümumilikdə isə dünyada siyasi və iqtisadi risklərin mövcudluğu və Amerika Mərkəzi Bankının sərt monetar siyasəti şəraitində aparıcı valyuta olan dollar nisbətən məzənnələrinə qarşı təzyiqlər aktual olaraq qalır və əlavə olaraq 3% kimi də ucuzlaşa biləcəyi proqnozlaşdırılır. Əlavə məlumatlar üçün isə investaz.az/analiz saytından istifadə edə bilərsiniz. InvestAz investisiya şirkəti sizə yatımlanacaq uğurlar arzulayır.